Yəh, yora nağlı soxda müjdə. Yekimci fəsil. Xudora kəlomi. Əsər sıfdo kəlom bi. Kəlom vəxudo biyəcu bi. Kəlom xudora xiştəni bi. Ü əsər sıfdo vəxudo biyəcu bi. Hərçi kəloma vəvəsidi bəməl mu. Və bəməl mu rəçiyora heç gömini üssüz bəməl nə mu. Kəlom həyota mənbəy bi. Və in həyot in sohra nürü bi. Nür bə toriki parıldamış bəbirən. Toriki ürə nadunus dərk soxdan. Yəhyo numlu yə ödəmini bə fəuliyyət boşləmiş bi. Ürə xudu bin xidmət vəçirə bi. Yəhyo nürə borey bə insonhu beş oğuda soxdan mu ki, insonhu in nürə qovosite imon sözün. Yəhyo nürə xiştəri nə bi, amma mu ki, bə borey nür şoğuda sözü. İn həqiqətən nürə bi ki, Bədin yox mora hər kəs ilə rışın sözü. İn nür, bədin yox bə. Dünya ürə vəvəsi deyib əməl mu, amma dünya ürə nə şunuq. Ü xalq işdənə, bətəni mu, amma xalq ürə qəbül nə soğd. Amma ürə qəbül soğda görünə bəhəmməyi, xudora övlətöy birənə ixtiyor irədu. İ o dəmi ho, bənür imo soğda görünə. Üşün bəşərə ənəsli, Ə-ehtiros, insona bu öyrədəy nə? Axudu zəndə birund. Kəlom inson birə, barəmum məsnun vingəst. İmun iş ürə ilohi əzəmət rədirim. Ün əzəmətə dədərə, təkəkkük birə ustorabı. Bu lütf və bu həqiqət puri. Yahyo ürə bəbore şoğudat soğd. Üçünün bəyron soğd. İn həmin o dəmini ki, ürə bəbore bəftən birun. Əzmən bədum ura, əzmən zəvəri. Və görə ki, əzmən pişobı. Übəmin xiştənə, abula nəhmət idi o. Həmimu ürə, bir soyeyi, bula lütf sorayım. Qonun musora bu vəsitəy dorabı. Lütf bu həqiqətsə, iso məsliyə bu vəsitəyim o. Xudora heç vaxt heç kəs nədir? Dədə xudora, və biyəcə birə, xiştən iş xuda birə kük, ürə şunuqda soğd. Yahyora şuhudəti. Yahudi rə kələşun, bitən Yahyo Ayyarusəlim, Çohinhora və Leviluhora pürsorun. Üçün Ayahyo, tikiyi güftirə xəbər vəyifdun. Onca Yahyo, ben boğra şohudat soğd. Üyəsərə, əcavobdoran çəkinmiş nəbi. O çıq, mən Məsih num güfti. Üçün Ayahyo xəbər vəyifdun. Pəs tikiyi, bəlkə İlyos peyğəmbəri. Yahyo, Nə, ünum güfti. Aboluş xəbər vəyifdund. Bəlkə moran birə peyğəmbəri? Yahyo, nə güfti. Ben dönə əzü xəbər vəyifdund. Pəs onca ki, imunə fürsora görünə bəd çıcə bopti. Xiştən tira bəbəvrəy çıbəftəni. Yahyo güfti. Çınəm ki, yeşaya peyğəmbər güftiri, mən bəsəhru çinin nido soxda görə səsiyim. Rəbbə rahirə düz sözün. Fürsora birəhu Farisəyə əməlsəb birun. Üçün Ayahyo xəbər vəyifdun. Əgər ti Məsih, yo İlyos, yo kiş morani birə peyğəmbər nisə, beçi o dəmihura vəfti soxdanı. Yahyo beşun cavabdu. Ma o dəmihura bu ö vəfti soxdanı. Amma o barış mu ye nəfəri pöslə ki, işmu ürə nə bəşunuqdanı. Əzman bədu morani birə üyi. Ma ürə his tiroq ilə rıqşdeyirə bir boçərdən iş loyuq nistum. İn hodisə ho, rükəri yordana bəssit şərq birə bəbit aniyə sərzə. Yahyo odəmi hora inzo vəfti soxdandı. Səbəhni ruz, Yahyo ürə bəqülü mora isor edirə güfti. Xudora quzu yini, üdün yora bir cülohu qurbun vardə biri. İ həmin odəmini ki, ürə bəboreyi güftirə birum. Azman bədu, ye şəxsi moran ki, azman zəvəri. Bö görə ki, azman pişobu. Mə ürə, Nə bəşnuqdan birum. Amma üzun o dəminə bu ö vəfti soxda morum ki, istoriya xalqı ürədirə büşnəsə. Yahyo şohodat xiştərə çini davam soxdu. Dirum ki, ruh aosima vəsi göyərsin firmo və ürə bisərimund. Mə ürə nə bəşnuqdan birum. Amma bu ö bə vəfti soxda mənə fürsora görə xiştəni və mən güfti. Vini ki, ruha, kinə bisəri firmora mund, dun ki, Bu müqəddəs ruh vəfti soxda gör üyü. Mən işdirə şohoda soxdanım ki, xudora kükü ini.
Sonra siftöyü şogird höyü. Səbəhni ruz yahyovu tu şogird, biyeco, aboz bonzo bə. Şogird ora dütöyü ürəbiyoni bə. İso arah bə girəşdəni dənşirə, bə yahyo cüfti. Xudora quzu ini. Həmə on dütö şogird ürəsqan hörəşini, iso ora voriz rafd. İso çərxıstə vorizi, moragorna dirə, bəşun işmura çigərəci cüfti. Üşü bəyəsi güfti, Rabbi, tibbi cəbəm undani, Rabbi müəllim məni öyrə doran. İso bəşün güfti, bu mən biyun, mivinin, üşü rafta isora bəcəm undani dirun. Onca səhət təxmini çortu bu, həmin ruz işun voysu mundun. Qoçini iş, tuto şogird, yəhyora sıxan öləşinirə isora boruz raftun. Əz şun, yeki işi Monpetrə bürori Andrey bə. Bu əvvəli bror işi mora yofda bu imum Məsihə yofdim güfti. Məsih və çirə birə şəxs məni öyrə doran. Ürə sonra bitən ibərd. İso bəşimon dənşilə güfti. Tə yəhyora çüçü şimoni. Ancaq beti keyfə güftirəsə boşu. Keyfəsə qora məni öyrə bir doran. Bu yunani vusə Peter güftirə bəbirəm. Səbəhli ruz iso qalliyyara və bölgəyi raftana bəqərur imo. Rafta onca Filipə yoxd. Bö, voruz mən bir o güfti. Filip iş, Andrey və vusi Peter Betisayda şəhəri ilə əzübə. Filip, Natanel numlu Yehudəmirə yoxda bir güfti. Musora və Tovrət növüşdə birə Peyğəmbər höş bəhsi xuda şəxsə Yusifə küçü nəzarətliyə isora yoxdi. Natanel bir güfti. Ü, nəzarətliyi mi? Bəcəm, ə nəzarət yexubəçiyi müdərbi mi? Filip isə bu, bir oxşdən tivin güfti. İso Natanelə ürəbəqül morani ilə dirə, bu üç ora soxda çini güfti. İn bədil bicinə birə sofayı İsrailliyi. Natanel, tim mənə əcəbəş nöqtəni güftirə əzü xəbər vəyirt. İso bu cavabdur. Filip hələ bəzir incildur bəbirəni, tirə dirum. Natanel bəyso güfti. Məllim, ti xudora küçü İsrailə podşohi. İso inə boruz güfti. Tirə incildora bəzir dirən mənə və güftirən görəmi inənmiş bəbirəni. Tə əzin höş deyə kələçi o səvini. Bədə basxan davam soq. Bir əmin boşin. Hətta səvvili ki, o simin para bəbirən və xudora mələköyü, bəşərə kükrə bisəri, firmora vərmoranın.